ruha dad verir. Alışır ürəkdə arzu kamınız. Sizindir bu şənlik, ey əziz dostlar. Sevinclə gül açsın hər muradınız. Elə bil dünən idi 2018-ci ili qarşılaşmışdıq. Bugün isə artıq 2019-un astanasındayız. İllər ömürdən keçən illər. Aparır saçımızın qaralığını, gəncliyimizi, gözəlliyimizi. Saçlar vermişkən Bəxtiyar Vahabzadənin misraları yadıma düşdü. Deyir, ölüm belə dəmdir bu həyatı duyana. Mən bu ağ saçlarımla övünürəm ayana. Qara, şəvə saçları təbiət vermiş mənə. Güvənə bilmərəm onun bu tövbəsinə. Bir daha xoş gəlmişsiniz. Həmişə belə gözəl məclislərdə görüşək. Yeyin, için, əylənin. İnşallah proqramımız davam edəcək. Təşəkkürlər. Buyurun Elmira Hanım.
qoşulur. Təbrik üçün söz veririk Aygün xanım qardaşıma. Buyursun Aygün xanımdan. O da bizim gözəl xanımlarımızdan biridir. Və yüksək səviyyədə təmsilçilərimizdən təbrik ki. Xoş gəlmişsiniz, kosmetologlarımız. Buyurun, cümə gününüzdə mübarək olsun. Yeni ili inşallah sağ salamat başa vurarım. Uğurlu uğurlarla 2019-cu ilə qədəm qoyarım. Yorulmadınız ki? Ay sağ olun. Bir dənə də alqışlayan özümüz özümüzü, özümüzə dəyər verməsək, kimi də verəcək, əziz xanımlar. Deyir illərə nə var ki, ötür yer kimi, o baxmır arzunun qəlbin səsinə. İllərə nə var ki, əməllərimiz sığışmır özünün çərçivəsinə. İndi isə sözü verirəm Estetika və Kosmetologiya Akademiyasının rəhbəri Aida xanıma. Əlbəttə ki, alqışlarınız var. Salam əzizlərim, həmkarlarımız, dostlarımız, hamınızı 2018-ci günlərində, sayılı günlərində az qalın, təşkil edirik. Hamınızı təbrik edirəm, gelirinizi, uğurlar arzuluyuram, can sağlığı arzuluyuram. Həyatda biraz fikirliydim, biraz sizi de isteyim. Üzürlü sayın, biraz keçeyim, yaxşı çıxış edeceğim. Teşekkür ederim. Biz sizə təşəkkür edirik, Aida xanım. Allah sizi var eləsin ki, belə bizi yığırsınız bir yerə. Amin, çox sağ olun. Danışacaq, eşək. Demək, xanımlar, mən arzu edirəm ki, biz burada, mən yenə də deyirəm, rəqib deyilik. Sadəcə aramızda həmişə kəş ki, sağlam rəqabət olsun. Bir-birimizə işimiz düşəndə, bir-birimizə necə bu xanımlar, mən kosmetologiya başladığım gündən 2-3 xanımı tanıdım. Pəri xanım, Opelə xanım, Aygün xanım, Elmirə xanım da daha çoxdan tanırım, eyni zamanda Aida xanım. Bu xanımlar, kəş ki, hamımız onlar kim olardıq, bir-birimizə dəstək olaq, bir-birimizə əl tutaq, daha bir-birimizin səhvlərinə rişxəndlə aşağıdan yuxarı baxmayaq. Rəqabətimiz həmişə sağlam olsun və yaxşı mənada qiddə eləyək ki, biz də o yüksəkliklərə qalxa bilək. Bir daha təbrik edirik, bayramınız mübarək olsun, indi isə Azərbaycanın himnini səsləndirəcəyik. Təbii ki, hamı bir yerdə oxuyacaq. Thank you.
Şuşa'yla Qarabağda inşallah yeni ilimizi qeyd edək. Deyir, atam deyir, adam yaşa dolanda insan nə günlərə düşür, ay bala. Vay o gün odacaq düşmənə qala. İnsan nə acılar çəkir, ay bala. İnşallah arzu edirəm ki, bütün torpaqlarımız alınsın. Doğma Qarabağımızın üstünə örtən qara buludlar dağılsın və belə bir bayramımızı inşallah Ülviyə xanımın başda olmaqla onun təşkilatçılığı ilə Şuşada keçirdək. Çox sağ olun. Bizim bugün təbrik namələrimiz var tədbirimizə gəldiyiniz üçün, bayramımızda iştirak elədiyiniz üçün. Bizim akademiyanın adından hər birimizə təbrik namələrimiz var. Gənc qadınlardan birindən xahiş edirəm, bir-bir paylaşın. Hanımlarda biri olur. Səhnə qoyulursan. Bu qədər xanımların içində bir dənə də bəyimiz var. Ona görə də sözü Elvar bəyə vermək istəyirəm təbrik üçün. Təbii ki, alqışlarınız var. Yeriniz mübarək. Çox sağ olun, dəyərli ödəyiniz üçün, baxdarınız üçün. Mən də bütün kandidalarımı yeni il münasibətini ürəkdən təbrik edirəm. 2019-cu il hər gününüzün həyatında xeyirli uğurlarla gəlsin. Uğurlu nailiyyətlərlə gəlsin inşallah, bol ruzuyla gəlsin, sağlam canla gəlsin. Hər bir insanın həyatında qurulmuş arzuları olur. Kimin həyatında bu qurulmuş, hayala çevrilmiş arzuları varsa, inşallah 2019-cu ildə ona reyalda qurmuşdur. Ben de size bu tanrımın sana soruşturacağım. Bunu arz edirəm hər birinizdə, təbrik edirəm bir daha. Və ən əsası oldu ki, hər birinizin üzrünü istəyirəm bu sözümə görə də Mazqədiyor pasiyentdən uzaq edəsin. Ən vacibi budur. Dərbaza pasiyentlərdən uzaq olar inşallah. Sağolunuz, varınız. Çox sağ olun. İnşallah dəvət edəcəyik. Necəsiniz, fəaliyyə qalar? Səsinizi eşitmirəm. Bu balacan səsi nə gözəl gəldi oradan. İndi isə bir-bir təbrik namələrimizi təqdim eləmək istəyirəm. Xayiş edirəm, bir-bir adları çəkdikcə yaxınlaşsınlar. İradə xanım İsmailova. İradə xanım. Hər çoxun zəhmət olmasa. Mehriban xanım Nəsirova. Digər burada iştirak edən kimlər varsa namısını yeni ilini təbrik edirəm. Bu yeni ilə namısı sağlamlıq, xoşbəxtlik, bol ruzi və ən əsası həmişə üzünüzün sevinci olsun. Buyurun Gültekin Hanım, tebrik ediyorum.
dünya verərdim. Qüvvət ondadır, qüdrət qanında. Ama ömrüm boyu mən baş əyərdim. Şəhvət ondadır, qeyrət qanında. Təşəkkürlər. Sahibət xanım Əsgərova, Ülviyə xanım Hüseynova. Mən çox şad oldum ki, bugün sizi kimi gözəl xanımları gördüm, tanış oldum. Bəzilərinizi şəxsən tanımasam da, necə deyəlir, qiyabi tanıyırdım. Amma indi çox şad oldum ki, sizin hamınızı belə gördüm. Çox gözəl, əziz, gözəl bir kollektivimiz var. Öpürəm hamınızı. Bu qarşıdan gələn yeni iliniz, uğurlu, düşərli, ən başlıcası, sağlam canla başa vurasın. Öpürəm hamınızı. Buyurun Sahibət xanım, biz de sizi öpürürük. Bir həkim kimi hamıya can sağlığı arzulayıram. Ən əsası can sağlığı, qadın xoşbəxtliyi. Sadıqova Fərqanə xanım. Qələndərova Səkiyə xanım, zəhmət olmasa buyursunlar. Ürəyinizdə nə arzu tutmuşsunuzsa və ən çox istəyiniz nədirsə, inşallah ki, 2019-da yerinə yetsin.
hamınızı birinci can sağlar. Çox sağ olun. Sima xanım qarşılığında biz də sizə can sağlar. Təşəkkür edirəm söz verdiyiniz üçün Aygül xanım. Hər birinizin axşamı xeyirli olsun, uğurlu olsun, bu il bizə düşərli olsun inşallah. Bu 2018-sə, yəni hər kəsə necə düşdü bilmirəm, mənə çox düşərli il oldu. Bugün olmuş, bu il oldu, əsgər yola salmışam. İnşallah bütün əsgər analarda mənim kimi gözü yoldan yığılsın, əsgərlərini sağ salamat evlərinə dönsünlər. Hər biriniz çox istəyirəm, hər biriniz mənim üçün dəyərlisiniz. Burada demək olar ki, bir nəfər xanımı tanımıram, hər birindən yaxından tanışıb, bir tədbirlərdə iştirak eləmişim. Başda mamaşam olmaq şərtilə. Aydın xanımı bir daha dərin təşəkkürümü bildirirəm. Təşkilatçılıq etmək çox çətindir. Mən bunu bilirəm, bir dəfə təşkilatçılıq etmişəm, yana o şahidi olmuşam. Bu çox məsuliyyətli bir işdir. Aydın xanımın öhdəsindən belə həmin amanlıqla deyirəm ki, çox rahatlıqla gəlin. Bu hər adam işi deyil. Yəni ona görə onu alqışlamanızı rica edirəm, ona təşəkkürümü bildirirəm. Bizi sevindirdiyi üçün, bir daha onu təbrik edirəm. Təbii ki, bundan gözəl bir şey yox. Sağ olun, hədi. Sağ olun. Mehriban xanım Nəsirova, Elmira xanım Şirinova, Cünzayrə xanım Rəhimova, və sonunda Aykun xanım Hüseynova. Və sizi bugün, bu gecədə görməyim üçün çox məmnunam və çox şadam. İnanın ki, Azərbaycanda olduğum müddətdən sonra bəlkə də qürbətdə yaşamaq çox asandır deyə düşünürdüm. 3 il ayrılıqdan sonra mən biraz vətənimə biraz yox, çox vətənimə bağlı olan bir xanımım. 3 il ayrılıqdan sonra vətənin o qədər həsrətini çəkdim ki, gəlib getməyə baxmayaram. Və onu da daha çox anladım. Sizləri nə qədər çox sevirəm, Azərbaycanımı nə qədər çox sevirəm. Hətta dövlətinin bayrağını görəndə başqa bir ölkədə çox-çox sevinirəm. Sizin hər birinizə təbiət gözəlliyi qədər gözəllik, saadət, okyan dərinliyi qədər xoşbəxtlik arzu edirəm. Arzum budur, bu şən həyat daim bilsin üzümdə. Həm xoşbəxtlik, həm saadət nəsib olsun hər hansıza. Tibbi terminlərlə belə bir şey var, belə bir söz var. Allah Taala insana 3 növ yaş bəxş edir. Fiziki dərdik, görünüşümüzü nəzər alıram. Doğum yaşımız, təbii ki, bu qaçılmazdır. Bir də ruhsal yaş. Doğum yaşımız qaçılmaz olduğu üçün sizə ruhsal və fiziksel yaşımızda hər zaman gənc qalmaqlar istəyirəm. Və biz əzimizdə olduqların səyləri nəticəsində öpürəm anımızı bağrıma basıram və bir daha təbrik edirəm. Biz də sizi təbrik edirik neçə-neçə illərə. Nəsirova Tutu xanım. Nəsirova Tutu xanım, buyurun, təbriklər. Çox sağ olun. Tam təbrik Onda birinci Elvar Bey'i davet ediyorum.
ürəyindən keçən gözəl bir şeir parçası ilə. Sonra isə baxacaq. Kimin ürək sözü varsa, kimin hansısa bir qeyri-adi istedadı varsa buyura bilər. Alqışlarınızla Elvar bəy. Buyurun. Sən mənim başıma nələr gətirdin? Ay, ilk məhəbbətim, son məhəbbətim. Bu yollar uzunu gəzərəm səni. Duyğu güllərimlə bəzərəm səni. İndi ömür boyu gözlərəm səni. Bilmirəm o zaman niyə tələsdim. Axtardım taliyin könül yarını. Eşkin barını, min cür xəyanətin stullarını köksümdən uçurub yıxmaq istərəm. Hamınıza, hamınıza sonu olan gözəl və heç vaxt peşman olmayacağınız bir sevgi arzulayıram, əzizlərim. Buyurun. Elə bil o günün çayı ətirli, yeməyə daha təmin olardı. Ruhu əcərlərin deyərdi anam, bizə qonaq qədər cümə günləri. Onları eysanla qarşılamasam, küsərlər, bir daha dönməzlər ki. Onlar xoş sifəti, xoş gücü sevər, davadalaş olsa çıxıb gedərdi. Süs-süs-süs ocaq, işıqsız evi, sağdıb gedərlər, yıxıb gedərlər. Atam da o günləri evə tez gələr. Məqəl soruşmaz qonaqlardan, onlar bina o bəlkə də bizə tanımırdı əcdadlarına. Qəlbə gəlsə də mənə bina, anam bu dünyadan köçəndən bəri. Özüm də bilmirəm, hayanda olsam, evə tələsirəm, cümə gömləri. Bahar çiçəkdir arzu diləyir. Kəş arzu diləyir olaydı bana, ürəyim qocalıb yavaş qarda, dönən ürəyin olaydı mana. 50, 60, 70 gələndə, anamın dizləri yerə dəyəndə, anam yerə yıxılıb dirək verəndə, əlinin əsası olaydı mana. Canım analar! Deyirdim dünyanı vəfasız sayırlar üçün, ondan yaxşılarla yaman da gəlir. Ömründə bir dəfə sevməyəndə, ömürlük bir dəfə sevəndə gedir. Bax, sığışmıram sənsiz yerə göyə. Ürəyim kimsəsiz səhra kimidir. Dilimdə, könlümdə, sən deyə-deyə elə bir dartılmış kəlam kimdə. Sən bir qulan, mənim səbəli çayam. Şöhrətin bir oğuzluğuna həsrət, mən səninlə, səninlə maraqlı canlı bir dünyayam, sənsiz deyil. Sənsiz deyil, nəyimə gələk bu həyat? Ya uçurma sənli olan dünyamı, sənsiz quzu kimi yazıqlaşaram. Gözündə yox olan aləm, hamı, inan özüm özümdən uzaqlaşaram. İndi giləyirim, ümidi gedirsən. Hər yaşında, hər yaşında.
yanda mənə hapan ölmək. Sensiz yaşamam haram ölmək. Səni dünya qədər sevirəm. Dünyanın xətrinə də. Bir qızı dünyaya tay eləməyim, dünyaya nə yaman yer eləmişdi. Dünya gözəldimi? Yerini bir qız, bir oğlan gözündə dar eləmişdi. Qolunu çırmayı araya düşdü, qaldı. Başında sən, mən isə dünyanın aram başında. Aradan, bələdən ötən qatarlar, uçan təyyarələr, üzən gəmilər məni tanıyarmı 30 yaşında? Ha, tanımaz. Daha aran yolları, ötən illəri bir də üzvəri gətirməz daha. Səni dünya qədər sevirəm dedim. Baxışla, baxışla, mən səni dünyadan da artıq sevə bilmədim. O yaz günəşinin batar çağında kölgələr uzandı göy quşağında, üzünü söykəyib təsəlli gəzdi. O adı dilindən eşitmək üçün yaşamaq istədim, yaşamaq istədim, ölə bilmədim. Səni dünya qədər sevirəm dedim. Bağışla, bağışla, mən səni dünyadan da artıq sevə bilmədim. Təşəkkürlər. Mən də öləcəyəm, bilirəm bunu. Ölümdür insanın ilki və sonu. Öləcəyəm üstümü qara torpaq alacaq, ancaq məhəbbətimiz daim qalacaq. Unutma, unutma sevgilim məni həyatda. Bir daha yeni münasibətinə hər günü təbrik edirəm. Hər gününüzdə qarşılıqlı məhəbbət arzu edirəm. Çünki insanı yaşadan həqiqətən məhəbbətdir. Biz də hər gününüz, yaranızın insanları, ona görə biz sevməliyik, sevilməliyik, yaşamalıyıq ya, yaranlar. Sağ olun. Mən çox üzr istəyirəm, əgər kimlərisə nostaljik hissləri yaşatdıqsa, kimlərisə qəlbinin dərinliklərində, kimlərsə paylaşmadığı o incə notlar var hər bir insanın, ona toxunduqsa sevgi ilahi bir hissdir, bir sözlə, mən onu yaşayanların qarşısında sadəcə baş əyirəm və hər birinizə o hissi yaşamağa arzu edirəm. Gəlin notlarımızı dəyişək, biraz şən notlara keçək. Sizlər üzr istəyirəm, bir dəfə biz Fərəx xanım, Ayda xanım təşkilatçıda getmişdik Şahdağa. Şahdağda elə şeylər gördük ki, bəlkə də ağımıza gəlmək şeylərlə rastlaşdıq bir şeylərlə. Orada bizim fotoqraf, zamirkən fəqəkarlığı mənim ömrüm boyamdan çıxmaz. Həmşə o söz demişəm, yadımda heç var çıxmaz. Bir dərə istəyirəm ki, zamirkən anasını təbrik edək yeni münasibətlə. Bak, sən ananı təbrik edək münasibətlə. Sən ki, oğlun var. Mən çox yaxşı olardım, həqiqətən. Həmşə səni görəm, mən... Buradakı qızlar şahiddirlər. Mən deyə bilərlər, Fərhad xanım da deyə bilər ki, o da necə fədakarlıq elədi, o nələr elədi, mən elə də bilmə gətirə bilmirəm. İnan qadınlar, kişilər çıxdılar, orada kanatda qaçmaq istəyirdilər, kişilər düşürdülər, ancaq qadınlar yoxlandılar.
mənim yadıma çıxdı. Hər anda mən şahid ola bilər. Biz Hüseynova Ülviyə xanımı bura dəvət edirəm. Estetika və Kosmetologiya Akademiyasının təşkilatçılığı ilə keçirilən dünya üzrə ilk onlayn mikroblading və permanent müsabiqəsi layihəsində iştirakına görə Hüseynova Ülviyə Əlif qızına diplom və diplom tərtib edirik. Təbriklər. Bu siz yemişsiniz, bayaqdan yanında oturmuşsunuz. Şuşalı xanımımızı təbrik edirəm. İnşallah Allah arzularınıza çatdırsın. O gün olsun Qarabağımızda. Bunun bir məktəb açasız kurs şəklində. Buyurun. Çox sağ olun Aydın xanım. Təşəkkür edirəm gözəl dəvətiniz üçün. Çox şad olun, sizə razı olmaq üçün. Hamısı təbrik edirəm. Yeminiz mübarək olsun. Hansı müsabiqənin iştirakçısıdır və hansı müsabiqəyə görə buna diplom tərtib olunur. Ülviyə xanım Akademiyanın dünya üzrə ilk onlayn permanent mikroblading yarışmasının iştirakçısı olur və buna görə də buna diplom tərtib olunur. Yer baxanda, çox qələqələr, gözlər ki, ayı olma.
filan yer ayrıldı, ora yaxşıdır, filan yerdə azardır, məsələn, yerləri gedər. Mən dedim ki, mənə ad lazım deyil. Məsələn, o aziz, Yeah.
Azərbaycan xalqlarını gözəlləşdirməklə, illərlə bu işlə. Mən adətən otağıma girəndən görür, mən xoşlamıram otağımda sertifikatlar, diplomlar olsun. Ümumiyyətlə, çünki fikirləşirəm ki, kosmetolog diplomlarla, sertifikatlarla yox, öz işinlə tanınmalıdır. Çünki əgər ona bir nəfər müraciət edirsə və əgər onun əl işi onun xoşuna gəlmirsə, nə qədər orada diplom olursa olsun, nə qədər sertifikat olursa olsun, o qayıdıb gedəcək, üzünü çöndənib gedəcək. Bizim üçün ən önəmlisi, ən vacibi bizim yolda saldığımızdır, pasiyentin təkrarən sənə qayıtmasıdır və təkrarən səni heç bir kəsə dəyişməməsidir. Bu sənin ən böyük, ən böyük uğurundur. Amma mən bu diplomu, mən otağımdan asacağım, həqiqətən asacağım. Yəni, mənim otağımda demək olar ki, tezika diplom yox, tanıdıqan diplomu həm bir kəmara. Bu mənim üçüncü ilin diplomu da mobillərdir ki, asmamışam. Mən sizə çox təşəkkür edirəm. Təhrif hanım, mənim ən çox sevgim Fubat hanımlardan biridir. Mən burada mənim əzizlərim var, bütün kosmetologlar, Məlahət xanım, Tutuq xanım, Elmira xanım, Mehriban xanım, hamısı Zəkiyyə xanım, bilmirəm, mən kimlərin adını çəkməmişəm, mən sizin hamısı çox sevirəm, çox sağ olun, həqiqətən sağ olun. Nominasiyası üzrə ilin ən məhsuldar kosmetolog adına layiq görülür. Təbrik edirəm. Alqışlarınızla. Azərbaycan. Bir sözlə, kosmetologiyanın qaymaqlarını dəyərləndirdisə, əlbəttə onların yaşı və stajı buna əsas verir. Biz heç nə deyə bilmərik. Təbrik edirik, Fərhət. Çox sağ olun, şəhətlərim. Deyirlər, dünyanın bu palakətdən özəllik bir də məhəbbət qutaracaq. Mənə elə gəlir ki, bu dünyanı palakətdən bizim kosmetologlar ordusu qutaracaq. Çünki o gözəllik də bizim orduda var. Məhəbbət. Bir dənə şiir yoxdur. Zinar Qayvanın şiirini demək istəyirəm. Xoşum gələn şiirlərdən biridir. Alma gülü o həsrətə, bir gün sənlə gülən olsa, yalın edib kipdiyini, gözyaşını silən olsa, günəş oddur, hərarətdir. O zinətdir, ürəyinki məhəbbətdir, qədri də gəl, bilən olsa, səni canla sevən olsa. Məhəbbət odur ki, odu sönməsin, insan insan yaşadıqca üzü dönməsin. Həqiqi məhəbbət bir məhəbbətdir, eşiyi, məzarı, əbədiyyət. Çox sağ olun, Fəri xanım. Azərbaycan Respublikası Gözəli və Estetika Nominasiyası üzrə ilin ən məhsuldar kosmetoloqlarına layiq görülür Nəsirova Tutu xanım. Təbriklər Tutu xanım. Azərbaycan Respublikası Gözəlliyi və Estetika Nominasiyası üzrə Estetika və Kosmetologiya Akademiyasının rəhbəri Aida xanım təqdim edir. Dadaşova Məlahət xanım, gözəllər gözəli. Mən deyirlər.
estetika və gözəllik mövzusunda layihələrində təşkilatın dəstəyinə görə çok teşekkür ederim. Çok sağ olun.
oldu, hər baxımdan. Sizə çox təşəkkür edirəm. Qarşılıqlı. Mən o müsbət enerjini sizdən
Hamınızı dəvət edəcəyik. 10 kişi. Hamı bura gəlir, zəhmət olmasa, hamı.